Şuşa bəyannaməsindən sonra Rusiya Azərbaycanı tamamilə itirdi. Kanal 13 xəbər verir ki, bunu Rusiyalı jurnalist Mikhail Shevchenko Şuşa bəyannaməsi barədə danışarkən deyib. Jurnalist Şuşa bəyannaməsinin vacib sənəd olduğunu və əsas bəndlərinə görə Rusiyanın Azərbaycanı tamamilə əldən verdiyini söyləyib. Rusiya həmişə Ermənistanı dəstəkləyib. Heydər Əliyev də bilirdi ki, Rusiya ermənipərəstdir, işğalı dəstəkləyir, Azərbaycanın mədəni irsinin məhvinə göz yumur. Rusiyanın ən böyük boşluğu ondan ibarətdir ki, o münaqişənin müharibə yolu ilə həll edilməsinə gətirib çıxardı. Halbuki, sülh yolu ilə həll etmək də olardı. Beləliklə, Türk hərbi qüvvələrinin Azərbaycandakı mövcudluğunun dövlətlər arası razılaşmalara görə tamamilə qanunu əsaslarla həyata keçirilməsinə şərait yaratdı. Rusiya səhv etdi, amma Türkiyədə Azərbaycan kimi dost ölkədir. Əlbəttə ki, mən Rusiyanın bu dövlətlərlə əlaqələrinin möhkəmlənməsinin tərəfdarıyam. O cümlədən hərbi əməkdaşlığının da, deyə Shevchenko vurğulayıb. Daha sonra o deyib, Şuşa bəyannaməsinin ikinci bəndinə görə, əgər erməni silahlı qüvvələri birdən hücum etmək, yaxud müharibəyə başlamaq fikrinə düşsələr, Türkiyə müdaxilə edə bilər. Erdoğanla Əliyevin görüşü, Putinla Bidenin görüşü ilə üst-üstə düşməsi təsadüfi deyil. Erdoğan da, Əliyev də bilirdi ki, Cenevrədə Qarabağ məsələsi mütləq müzakirə olunub. Daha sonra jurnalist Zəngəzur dəhlizi barədə danışıb. Prezident Erdoğan konkret olaraq ermənilərə müraciət edərək dedi ki, niyə bu dəhlizin açılmasını istəmirsiniz, müqavimət göstərirsiniz, o sizin də qatarla Moskvaya getməyinizə imkan verəcək.